Mən bu rəsmin üzərində birinci fon rəsmi olaraq bunu seçmişəm. Bilirsiniz, bu məşhur rəssam Rafaelin Vatikanın otaqlarının birində çəkdiyi bir freskadır. Bu, həmin otaqdır ki, orada Papa imza atır sənədlərə. Belə otağın adı da imza otağıdır. Və burada, ümumiyyətlə, bütün Afina məktəbidir. Və burada əsasən baxanlar aparıcı adamları görürlər, aparıcı filosofları görürlər. Bu, Platondur, Aristoteldir, Diogendir, bu, Herakliddir, Pifagordur, Plotindir, Zərdüştdür. Yəni, bu Sokratdır. Demək olar ki, indi mən kimlərisə unutdum, amma Platon demək olar heç kim unutmayıb burada. Nəhəng bir əsərdir və burada bir növ, geri gəlmişkən burada həm də İbn Rüşd var, yəni Şərqdən kimsə var və bunu da ona görə çəkiblər ki, o da Yunan məktəbinin davamçısı olub. Yəni, maraqlı olan bu deyil. Maraqlı olan odur ki, adətən bura baxanlar mənim göstərdiyim adamları görürlər. Və heç kim bilmir ki, burada qadınlar da var. Yəni, sadəcə diqqətdən yayındırırlar. Halbuki burada Hipatia var, onun haqqında söhbət açacaq, Tiana var, bu tərəfdə də qadınlar var. Yəni, ümumiyyətlə, bu şəkildə qadın filosoflar da var ki, diqqətdən yayınıblar. Kimdir qadın? Bu, qədim şərqdən başlayacağım. Qədim şərq müdrikliyində in-yang yazılıb. Bizim dilimizdə o in-yang deyilir. Bu, qadın və kişi başlanğıcıdır. Və qadın və kişi başlanğıcı o deməkdir ki, birdən, bir, heçdən yarandı. Allah Taala bir varlıq yarattı və o birdən də sonra iki yarandı. Yəni, Allah Taala əvvəlcə Adəmi yarattı və daha sonra, bu Adəmdən sonra bir Həvva da yarattı və Həvvanı Adəmdən yarattı və bununla da cinslər yarandı, qadın və kişi yarandı. Və bu nə deməkdir? Bu hərəkət deməkdir. Yəni, məhz qadın və kişi bir-birini tamamlayanda, qadın və kişi yanaşı olanda, o zaman bir hərəkət var, bir irəlləyiş var, bir dinamika var. Bu, həm də tükənməmək deməkdir. Yəni, qadın və kişi bərabər olanda tükənmirlər. Tək olanda tükənirlər onlar. Ya qadın olsun, ya kişi olsun, mütləq tükənir. Dəyişmirlər, durğun qalırlar. Və bu, bir növ hərlənən bir prosesdir. Yəni, burada mən yalnız gələcək nəslin yaranmağından getmir söhbət ki, ailə qurdu qadın kişi, yeni övladlar dünyaya gəldi. Burada həm də düşünmə nəzərdə tutulur. Və Aspasiyadında bir qadın filosof var idi. Qədim mənbələrin birində oxunur ki, Aspasiya haqqında sual vermək, insanlığın tam yarısı haqqında sual verməkdir. Bu nə deməkdir? Yəni, məhz qadın bütün bəşəriyyətin tam yarısıdır. Tam yarısı kişidir, digər yarısı qadındır. Və qadın haqqında sual vermək, qadın haqqında danışmaq, insanlığın yarısı haqqında danışmaqdır. Və bu yarı nə qədər kamil olarsa, digər yarı da o qədər kamil olar. Nə qədər naqis olarsa, digər yarı da o qədər naqis olar. Və Mövlananın belə bir sözü var. Qadın haqq nurudur. Sevgili deyil. Sanki yaradıcıdır, yaradılan deyil, yaradılmış deyil. Yəni, burada söhbət qadının bir ana olmağından, bir yaradılış prosesində aparıcı bir figur olmağından da gedir. Və tez-tez sual verirlər, qadın filosof varmı? Bir dəfə Səlahəddin müəllimin məclislərinin birində, o fəlsəfi söhbətlərinin birində biri sual verdi ki, qadın filosof varmı? Yoxdur. Və Səlahəddin müəllim belə bir maraqlı cavab verdi ki, kişi filosof var ki. Əvvəl başa düşmədilər bu nə deməkdir. Sonra aydın oldu ki, fəlsəfə elə bir qatdır, elə bir səviyyədir ki, orada kişi qadın qalmır. Və əgər bir qadın filosof yoxdursa, deməli, kişi filosof da yoxdur. Filosofun cinsi yoxdur. Bəli, bir qadınlıqdan yüksələn filosof var, bir kişilikdən yüksələn filosof var, amma ayrıca qadın filosof, kişi filosof yoxdur. Və digər tərəfdən, başqa bir tərəfdən də deyim, bunu artıq o içimdəki o bir qadınlıq deyir ki, qadın filosof deyəndə də bir filosofluğa bir yaraşıq da verir də. Qadın filosof, sadə filosof yox. Amma belə bir sual da verirlər. Əgər gerçək bir filosof qadın filosof olsaydı, tarixdə qalardılar. Bəlkə də haqlı sualdır, amma mən adətən bunu bilirsiniz. Bu məşhur bir heykəldir. Çardaqdan mı bilmirəm, hardan mı tapıblar, bərpa eləyiblər. Bu, Miloslu Veneradır.
hazırda Luvr'dadır. Bu xanımı hissə-hissə bərpa eləyiblər. Ancaq qollarını tapa bilməyiblər. Sonradan ona qol düzəltmək istəyiblər, alınmayıb, yaraşmayıb. Və mən adətən bu heykələ baxanda, hətta Luvr'un özündə də bu heykələ baxanda, içimdə nədənsə qadın filosof düşünürəm. Fəlsəfə tarixində qadın qolsuz bir Veneranı xatırladır. Yəni, gözəldir mi? Gözəldir. Ruh verir mi? Verir. Amma qolları yoxdur. Hərəkətsizdir yerində. Və ona görə də ümumiyyətlə fəlsəfə tarixi, mən fəlsəfə tarixçisiyəm. Fəlsəfə tarixinə baxanda məlum oldu ki, fəlsəfə tarixində boşluqlar var. Nə qədər fəlsəfə tarixini oxuyursunuzsa oxuyun, orada qadın filosoflardan yalnız çox geniş bir fəlsəfə tarixidirsə, yalnız Rabiə Lədəviyyənin adına rast gələ bilərsiniz. Şərq müdrik sufisi. Və ona görə də belə bir iddia ilə, yəni bunu mən xaricdə də bu çıxışı eləyəndə, belə bir iddia eləmişdim ki, tarix yenidən yazılmalıdır. Bir tarixdə ki, qadın yoxdur, deməli o tarixdə böyük boşluqlar var və o təzdən yazılmalıdır. Qadının fəlsəfədə, filosof qadının, bu o tərəfə dursun, sadəcə qadının bir cəmiyyətdə yeri necədir? Əvvəla onun yerini, bir qadınlığını, bir kimliyini təyin edən onun inancıdır. Qadın nəyə inanırsa, qadın ona bənziyir. Qadın nəyə səcdə eləyirsə, ona bənziyir. Pula baş əyirsə, ruslar deməli şumotqalara, o bərbəzəyə boyun əyirsə, o bərbəzək kimi olur, gözəl olur, baxımlı olur. Amma elə bərbəzək kimi olur. Taxıllar, çıxardırlar. Sonra da sandıqda saxlayırlar. Köhnəlir, dəbdən düşür. Qadın gözəlliyə baş əyirsə, gündə bir plastik əməliyyat elətdirirsə bu mənada gözəlliyə, o zaman yenə də. Yəni, bu qadın nəyə inanırsa, ona da bənziyir. Qadın kişidən daha həssasdır. Ona görə bənzərlik daha tez. O dəyişmələr daha tez özünü göstərir. Kişi biraz daha sərt məxluqdur və o dəyişikliklər, o cəmiyyətin təsirləri onun üzərində tez görünmür. Qadında nəinki görünür? Qadın həm də o dəyişiklikləri gələcək övladına da ötürür. Və qadın dövrünün mədəniyyətinə uyğun kimliyə sahib olur. Mənim yadımdadır, Eurovision ilk dəfə Azərbaycanda, yəni birinci və axırıncı dəfə keçiriləndə, inşallah indi gələcəkdə nə olar bilmirəm. Ondan sonra Azərbaycanın Bakının küçələrində demək olar ki, xanımlarımızın, xüsusilə cavan xanımlarımızın geyimi avtomatik dəyişdi. Yeni mədəniyyət gəldi. Şortikli qızlarımız artdı, saç düzümləri dəyişdi, danışıq tərzləri dəyişdi və bir növ bizim o yeni mədəniyyətimiz deyim, get-get o yeni mədəniyyətimiz birinci qızlarımızda görsətdi özünü. Bilmirəm, bu yaxşıdır, pisdir, amma qadınlarımız birdən-birə Avropalaşdı. Pardon. Və Ən axırıncı, qadın öz dövrünün simasıdır. Əgər bir qadın öz dövründə alçalırsa, rəzilləşirsə, deməli, dövrün özündə var o alçaqlıq. Qadını öldürürlər, qadını döyürlər, qadını, məsələn, oxumağa qoymurlar. Amma bu o deməkdir ki, cəmiyyətin özü marifdən uzaqdır. Cəmiyyət özü zorakılığa meyillidir. Bayaq dediyim kimi, qadın daha həssasdır. Qadın daha tez bir üzə verir o dəyişikliyi. Və ona görə məhz bir cəmiyyətin qadınına baxmaqla demək olar ki, o cəmiyyət hansı səviyyədədir. Bunu xanımlar xüsusi nəzərə alsın. Çünki onlar sadəcə bir qız, ana, həyat yoldaşı deyirlər. Həm də olduqları cəmiyyətin simasıdırlar. Və bir vaxtlar qadın ana idi. Ana tanrı, bütün tanrılara ana tanrıça, yəni qadın cinsində idi. Və onlar daha çox belə ana torpaq necədirsə, yəni nəsil verən, bitirən, yetirən idisə, məsələn, miladdan öncə 8-ci yüzildə idi, Kibele miladdan öncə 6-cı yüzildə idi, fikir verirsiniz, hər ikisinin yanında özündə bir o bərəkət vermə, bərəkətli bir bədənləri var və taxt, qadın taxt deməkdir, yəni ucalıq deməkdir, bu da qədim Misirdir, Kibele qədim türkdür, ana tanrıça da qədim türklərin
qazıntıları zaman ortaya çıxıb. Yəni bir növ qədimdə qadın ana və müdriklik demək idi. Qadına başqa gözlən baxmaq, o ana başqa idi, o qadın başqa idi və bir də var idi tanrıça. Və gəlirəm qədim Yunana. Qədim Yunanda ilk filosof kimi adı çəkilən adam Pifaqordur. Və çox vaxt fəlsəfə tarixində hər hansı filosof qadın yoxdur deyəndə, nədənsə o filosofların lap yaxınlarında olan, onlara hətta dərs keçən filosof qadınlar yaddan çıxır. Bayaqçı şəkildə də var idi, bu Pifaqordur. Pifaqoru yəqin riyaziyyatçılar da tanıyır, amma fəlsəfədə də böyük bir şəxsiyyətdir. Amma çox nadir hallarda, çox nadir şəxslər bilir ki, Pifaqorun müəllimi qadın olub. Demistokleya adında bir rahibə xanım olubdur və bütün şərq müdrikliklərini, ümumiyyətlə müdrikliyi, düşünmə qabiliyyətini Pifaqora o öyrədib. Və Pifaqorun da birinci növbədə öyrətdiyi başqa bir qadın, Tiana. Həmin o şəkildəki, bax, bu xanımdır. Onun həyat yoldaşıdır və sonra da öz qızına öyrədib. Və Pifaqorun bütün irsi sonrakı nəsillərə məhz Tiana vasitəsindən çatıb. Niyə? Tiana məhz məktəb yaratmışdı, qızlar məktəbi açmışdı və orada qızlara düşünmək öyrədirdi. Bunu ağlınızın bir türklər deməli köşəsində möhkəm saxlayın. Qadın, ilk filosof qadın məktəb yaratmışdı və qadınlara düşünmək öyrədirdi. Sonrakı filosoflardan Sokrat, bəzən günahlandırırlar ki, filosof qadın ona görə yoxdur ki, heç bir sistem yaratmayıb. Sokrat da heç bir sistem yaratmayıb. Onun heç əsəri də qalmayıb. Sadəcə Platonun dialoglarında Sokratın nələr-nələr dediyi var. Amma çox az adam bilir ki, Sokratın ritorika müəllimi Aspasiya olub. Onun eşq haqqında düşüncələrinin müəllimi Diotima olub. Yəqin hər kəs platonik sevgi haqqında eşidib. Hər kəs elə bilir ki, platonik eşqin müəllifi Platondur, deyil. Sokrat da deyil. Diotimadır. Diotima ilk dəfə Sokratı qoyub qabağına və ona eşq dərsi keçib. Aspasiyada, Diotimada ikisi də qızlar məktəbinin və ümumiyyətlə yalnız Aspasiya qızlar məktəbinin də Diotima isə ümumiyyətlə fəlsəfə məktəbinin, fəlsəfə dərnəyinin yaradıcısı idi. Və Sokrat da həmin dərnəyin yetişdirməsi idi. Və Diotima deyirdi ki, eşq iki cür olur. Bədən sevəndə övlad dünyaya gəlir, ruh sevəndə müdriklik dünyaya gəlir. Bu Diotimanın sözüdür, bu Platonun deyil. Platonun dialoglarındadır, amma müəllif Diotimadır. Və çox sonralar, onu da məhz deyim ki, nə qədər həmin qadın filosofların tələbələri öz müəllimlərinə, qadın filosoflara səcdə eləsələr də, sonrakı nəsil nədənsə o qadınları qəbul eləmək istəməyib və belə deyək, onları qaralamağa çalışıb, yumşaq desək. Və bunların məktəbinə, hetero məktəbinə sonralar pozğun qadınlar məktəbi adı qoyublar. Tarixdə hetero deyəndə məhz o nəzərdə tutulub. Halbuki, bayaq dediyim kimi, bu heç də nə pozğun yeri olmayıb, nə başqa bir əyləncə mərkəzi olmayıb, bura məhz müdriklik məktəbi olub. Amma bugün də gedin Wikipediyanı açın, heteranı axtarın, sizə məhz əyləncə mərkəzi kimi çıxacaq və bu, bayaq dediyim o tarixin boşluqlarından biridir. Sonra gəlirik tək tanrılı dinlərə. Bu, Bibliyadır, bu, Bibliyanın iki hissəsi, yəni Yahudilik, Xristianlıq və sonra da gəlirik İslama. Yahudilik tərəfdə ümumiyyətlə qadınlar haqqında kəlmə yoxdur. Qadınlar haqqında danışırılmır. Xristianlıqda qadın, axı, bilirsiniz, xristianlıqda məhz qədim o miflərdən, xüsusilə qədim Misirdən keçmə ənənələr, düşüncələr çoxdur. Və bunlardan birincisi Tanrının anası olmaqdır. Və Tanrının anası bu, bayaq göstərdiyim sizə o İsisdir, bu, həmin o İsa Peyğəmbər yox, qədim Misirdəki. Yəni, o qədim Misir heykəlidir bu. Orada ana, qucağındakı da balaca peyğəmbəridir. O dövrlərdə balaca tanrıçasıdır. Bu isə
xristianlıqdadır. Yəni, oradan götürüb özlərinə götürdülər və buradan ana tanrı Məryəm gəldi. Amma mən sizə burada belə bir şey deyim. Yəni, kişilər qulaqlarını yumsunlar, mən qəşək bir şey deyim. Bütün peyğəmbərlərə Allah Taaladan kəlam gəlib və müdriklik gəlib peyğəmbərlərimizə. Və hər kəs deyəndə deyir ki, qadınlara gəlməyib, onlardan peyğəmbər olmaz. Amma Qurani Kərimdə yazılır ki, Məryəmə Allah Taala kəlam verdi, müdriklik verdi İsa peyğəmbər şəklində. Kişilərin kəlamından daha gözəl bir kəlam, quru söz yox, canlı bir insanı bəxş elədi Məryəmə. Məryəm niyə peyğəmbər hesab edilmir? Yəqin bunu da kişilər bilər. Kişilər qulaqlarını aça bilər. Və xristianlıqda deyilir ki, qadın kişiyə tabidir. Kişidən aşağı məqamda durur. O, susqun bir varlıq olmalıdır. Və Bibliyada ayrı-ayrı ayələr var ki, başını qaldırıb kişinin üzünə baxa bilməz. Öncə əri, sonra İsa, sonra Allahdır. Və fikir verirsinizmi, qadınla Allahın arasında iki vasitə olur. Və bunun nəticəsi idi ki, və yenə də onlar yazıb, çünki öncə Adəm, sonra Həvva yaradıldı. Aldadılan da Adəm deyildi. Qadın aldadılıb günah işlətdi. Və xristianlıqda ilk günah deyə ömrü boyu onları qaralayan bir hiss var. Bunun da günahkarı qadın salır. Ona görə qadın ömrü boyu əzab çəkməlidir, deyir onlar. Xristianlıqda deyilir. Və Hipatiya. Mənim sevgim. Hipatiya xristianlığın ilk qurbanı oldu. Xristianlıq yaylanda, yaylan ərəfədə xanım İskəndəriyyə kitabxanasında müəllimə idi. Astronomiyadan, riyaziyyatdan, bəlkə də fizikadan, bilmirəm, o vaxt hamısı bitişik idi. Və fəlsəfədən dərs keçirdi. Və onun dərs keçməyi xristian papalarının xoşuna gəlmədi və xanımı böyük bir əzabla öldürdülər. Daşqalaq elədilər, tikə-tik elədilər, cəmaata gözdağ elədilər və sizcə bu gözdağından sonra qadın filosof olmaq istəyərdimi, istəmədi. Qadın təqribən bir neçə əsr, haradasa 4-5 əsr fəlsəfiyə yaxın durmadı, elmə yaxın durmadı. Yalnız kilsənin öz üzərində bir himayəsini hiss eləyəndən sonra, yəni rahibə qadınlar başladılar az çox fəlsəfə öyrənməyə. Amma bir incəlikdə deyim, xristianlıqda da rahibələr İsanın nişanlısı olurdular. Həyat yoldaşı olurdular. Yəni, subay xanımlar, mənim kimilər, xristianlıqda daşqalaq olunurdu. Olmaz, olmaz. Bir qadın əgər mümin olmaq istəyirsə, ya başının üstündə əri olmalıdır, ya da İsanın arvadı olmalıdır. Bunun nəticəsi Hipatiya ərdə deyildi, ərə getmək düşüncəsi yox idi. Müəllimə idi, filosofu idi və xanımı daşqalaq elədilər. Və bundan sonra da, belə deyək, filosofluq eşqi xristiyan qadınlarda keçdi. İslama gəldik. İslamda bayaq dediyim kimi insan yaradıldı, insandan sonra qadın və kişi cins deyə iki anlayışa bölündü. Və ayələrin birində də deyilir, biz hər şeydən cüt-cüt, qoşa yaratdıq. Fikir versəniz, burada mütləq onların bərabərliyi qeyd edilir. Bəlkə düşünüb bir ibrət alasınız. Hər şey qoşadırsa, qadın və kişi bərabərdirsə, kimsə kimdənsə üstün deyilsə, bir bunu düşünün, görün, nə deməkdir bu? Bunun içində nə hikmət saxlanılır? Və Rabiə Lədəviyyə ilk İslam filosofudur, sufi qadındır. Yəni, ilk xristianlıqda ilk Hipatiyanı necə bombaladılar, necə parça tikilədilərsə, əksinə. Rabiə Lədəviyyə bayaq dediyim kimi hazırda fəlsəfə tarixlərində adı çəkilən, bəhbəhlə xatırlanan filosof qadın, tək filosof qadındır ki, müsəlmandır. Yəni, İslam nə qadını divara qısnamadı, nə parça tikiləmədi, əksinə qadınlığını, insanlığını dərk elə ucal dedi. Və Rabiə Lədəviyyə də bunu elədi. İslamda ilk dəfə məhz Rabiə Lədəviyyə ilahi eşq anlayışını tarixə gətirdi.
Və xanımın əlində, indi bu şəkildə mən bir qısaca deyim, bir əlində sudur, bir əlində oddur. Xanımın belə bir rəvayəti məlumdur ki, gedirəm cəhənnəmi söndürəm bu suyla, cənnəti də od vuram, yandıram ki, kimlərsə cənnət cəhənnəm qorxusundan sənə inanmasın, ay Allah. Hər kəs o sevgi ilə inansın sənə. Mən cənnətə düşün, mən cəhənnəmlə qorxuram deyib inanmasın Allaha. Və daha bir İslam filosofu, həm də Azərbaycanlı, Məhsəti xanım Gəncəvi. Məhsəti xanım 12-ci əsrdə yaşayıb. İki dənə də qəşəng rübaisini seçmişəm. Yəni, Məhsəti xanım həm şahmat oynayıb, həm şeirlər, rübailər yazıb. Həm kişilərlə eyni məclisdə o şeir müsabiqələrinə çıxıb. Yeri gəlmişkən, bəzi tarixi kitablar yenə də Məhsəti xanımın əxlaqına dil uzadırlar. Niyə? Çünki düşünməyi bacarırdı və kişilərlə düşüncə müstəvisində sadəcə cazibəsindən danışmırdı. Və şeirlər oxuyun özünüzmə, sadəcə mən bunu oxuyum deyir, qəlbinə eşqdən söz yazan bir kəs bir ləhzə ömrünə puç deyə bilməz. Eşqi dərk eləyən heç bir kəs ömrüm puça getdi deməməlidir. Hər kəs ömründə heç olmasa bircə dəfə sevməlidir. Amma bircə dəfəsi bəs eləyir ki, onun ömrü şıxlansın. Və gəldik başqa bir uzaq şərq. Bu, Murasaki Shikibu-dur. Çox maraqlı bir xanımdır, bu Yapondur. Murasaki Shikibu. Niyə bunu mən salmışam bu sıraya? Qədim Yaponiyada, elə indi də bəzi yerlərdə o var, qadın, əsil qadın, kişidən asılı vəziyyətdə olmalıdır. Və bunun üçün hələ uşaqlıqdan, təqribən 3 yaşlarında, 2 yaşlarında onun ayağı pükülürdü, bu 3 barmaq pükülürdü, sadəcə bu qalırdı və bu şəkil alırdı. Bunu xüsusi bir ayaqqabıya geyindirirdilər ki, o ayaq böyüməsin. Buna da deyirlər Nilufər ayaq. Gözəl ayaqdır. Nilüfər çiçəyini bənzədirdilər. Və o qadın böyüyürdü, bədəni böyüyürdü, düşüncə böyüyürdü, amma ayaq bu qalırdı və o qadın təbii ki, yeriyə bilmirdi kişinin köməyi olmadan. Həqiqi xanım oturmalıdır və kişinin köməyi olmadan ayağa qalxa bilməməlidir. Belə bir cəmiyyətin, bayaq demişdim, cəmiyyətin üzüdür qadın. Belə bir cəmiyyətdə yaşayıb Murasaki Shikibu. Və onun əsəri, təqribən 800 şeirlik bir əsəri var, Genjinin hekayəsi və bir də Murasaki xanımın gündəliyi deyə hərf səhvi görməyin, onu mən eləməmişəm yəqin ki. Və bu xanım, belə deyək, bir qadının qara günlərindən yazıb, Yapon qadının, amma mübarizəyə çağırmayıb, ha. Deməyib ki, axı, bu nə gündür biz yaşayırıq, deyib elə-belə olmalıdır, biz bu olmalıyıq. Yəni, bir növ o Yapon qadınının bir taleyidir. Və çox sonralar artıq, təqribən 17-18-ci əsrlərdə başqa bir Yapon filosofunun, kişi filosofunun bir əsərini oxuyanda, o həmin o Nilufər ayaqlarının tərəfdarı olurdu. Tərəfdarı kimi çıxış edirdi ki, bəli, qadın kişinin dəstəyi olmadan hara getməlidir ki? Əgər bir qadın özü ayaqda durub, ayağı da Nilufər deyilsə, o gözəl qadın deyil. Və ona gözəl, ümumiyyətlə qadın demək düzgün deyil. Neysə, fəhlədir, bilmirəm nədir o. Və gəldik, təqribən deməli, 12-ci əsrdə, bayaq 5-ci əsrdə Hipatiyanı öldürən cəmiyyətdə, 12-ci əsrdə başqa bir qadın, rahibə qadın, Hildegard von Bingen yetişdi. Rahibə olub. Amma mən burada başqa bir şey demək istəyirəm. Klassik Alman fəlsəfəsinin təməlini, mistik fəlsəfəsinin təməlini adətən Eckhart-ı deyirlər. Bax, bu kişini deyirlər. Keşiş olubdur. Və hər kəsi dindirəndə birinci Eckhart-dan danışır. Və heç kim demir ki, Eckhart öz təlimlərini Hildegard-dan alıb. Bunu Eckhart-ın özü öz əsərində yazıb. Hildegard-ın ona nə dərəcədə təsir elədiyini yazıb, amma heç bir Eckhart tələbəsi bunu boynuna almır. Hətta onu siliblər. O silmək məsələsini sonra da rastlaşacaq. Və həmin bu Hildegard xanım deyirdi ki, onun əsəri var. Məsələn, o deyirdi ki, kişi torpaqdan yarandı, qadın Adəmdən, daha üstün bir maddədən, canlı bir maddədən. Yəni, qadın daha üst varlıqdır. Və
deyirdi ki, qadın yaradılanda Adəmə yox, Allaha baxırdı. Adəm yaradılanda harasa ətrafa baxırdı, yəni fikri dağınıq idi. Amma qadın ancaq Allaha baxırdı. Və o deyirdi ki, insan dünyanın mərkəzində durur və o insan olaraq müraciət eləyirdi. Qadın kişiyə bölmürdü. Və deyirdi ki, yaradılış olaraq kiçik olsa da ruhunun gözü çox böyükdür. Və yenə də Hildeqardın bir sözü var, deyirdi, bəli, ilk dəfə meyvəni Həvva yedi. Həmin o ilk günah məsələsi var idi. Amma bu o deməkdir ki, bütün həqiqətlərə qadın kişidən daha tez çatır. O məsələyə bu tərəfdən yanaşırdı. Görürsünüzmü, hər şeydən bir müdrik tərəfdən bir yanaşma var. Və yenə də bu arada çoxlu rahibə filosoflar olub, bayaq dediyim kimi, məhz İsa'nın arvadı olaraq onlar fəlsəfə ilə məşğul ola biliblər. Əks halda, bax bu Tullia d'Aragona kimi, Renesans dövrünün diatiması kimi adı bədnam olunurdu. Niyə buna yeni dövrün, Renesans dövrünün diatiması deyirlər? Çünki yenə də eşqdən danışmağa başladı, diatima kimi. O deyirdi, yenə də Erosdan danışırdı, məhz o sevginin necə xeyir verməyindən danışırdı ki, və o deyirdi, sevən yox, seviləndir daha dəyərli, sevilən burada o qadını deyirdi. Və eyni zamanda Allahı deyirdi. Və o da deyirdi ki, həmin Tullia d'Aragona deyirdi ki, səni də məni də Xaliq yaradıb, eyni maddədən yaradıb. Niyə sən məndən üstün olmalısan? Bilirsinizmi, söhbət burada ondan gedir ki, qadını məhz xristianlıqda, mən istəyirəm o nöqtənin xüsusi tutasınız ki, xristianlıqda o qadının bir mərtəbə ki, endirdilər və enə-enə getdi, ona görə o qadında bir kompleks yarandı. Mən daha naqis bir məxluqam. Mən günahkarın köküyəm, günah məndən gəldi, mən sonradan yaranmışam və bir Allah bilir niyə yaranmışam, kişiyə əyləncə üçün yaranmışam, çünki Bibliyada deyilir ki, Adəm darıxırdı və ona Həvvanı yaratdı. Bütün bunlar oradan gəlir və ona görə də bu xanım filosof məhz onu deyirdi ki, ikimiz də eyni maddədən yaranmışıq. Və yenə də müqəddəs Tereza haqqında ona da yeni dövrün Avqustini deyirdilər nəyə görə? Bu xanım çox maraqlı xanımdır. Sevirəm bu xanımı. Nəyə görə? Bunu o vaxtı filosofluğuna icazə verdilər ki, gördülər ki, kilsə çökür. Bu artıq 16-cı əsrdə. Kilsə çökür. Kilsənin çökməməsi üçün ona qüvvə lazım idi. Kişi rahiblər onu ayaqda saxlaya bilmirdilər və qadın düşüncəsinə ehtiyac yarandı. Və həmin vaxt Avilalı Tereza çıxdı ortalığa. Amma xanımın kitabını, gündəliyini oxuyanda, onun bir gündəliyi var, o əsərini mən də oxumuşam. Orada onun bir mənzərəsi var, Allah Taaladan vəh aldığını söylüyür. Burada balaca bir, bax bu balaca bir, mələkdir, əlində də bir qızıl oxdur, xanım vəh məqamındadır və o oxunu o xanımın ürəyinə sancır. Bu heykəl Bernininindir, bu İtaliyadadır. Amma bu heykəli çalışırlar, gizlətsinlər kilsə xadimləri. Niyə? Onlar deyirlər ki, qadın birbaşa Allahdan vəh ala bilməz və qadın belə ekstaz vəziyyətinə düşə bilməz, bu günahdır. Və ona görə bunu gizlətməyə çalışırlar. Hətta İnkvizisiya dövründə Terezanı istəmişdilər öldürsünlər. Amma onun kilsə üçün necə bir yeni ruh gətirdiyini görüb fikirlərindən daşınmışdılar. Və mən Hindistandan iki xanımın adını çəkmək istəyirəm. Mirabai, bu Hindlidir və Zeybənnisə məxfi. Birinci xanım Hindlidir, Krişnanı sevib. Və Krişnanı özünün əri bilib, fikir verirsinizmi? Yenə də eyni fikir. Qadın ərsiz olmamalıdır. Yoxsa o filosof ola bilməz. Zeybənnisə Cahanşahın nəvəsidir, Moğol xaqanı. Ana tərəfdən Səfəvi nəslindəndir. Yəni, özümüzünküdür. Xanım qardaşının dövlət çevriliş eləmək cəhdinin qurbanı olub, və atası bundan küsüb, bunu ömürlük, qardaşını yox, bunu zindana atdırıb və ömrü boyu zindan da qalıb. Ona görə də adı məxfi qalıb, yəni gizlin olub. Yazdığı şeirləri o adına yazıb və demək olar ki, tarixdə məhz qalmayıb.
Hər halda çoxunuz indi eşitdiniz onun adını. Bunlar artıq Osmanlı dövrünün şairləridir. Zeynəb Xatun, bu Heyran xanımdır, bu da Mehri Xatundur. Mehri Xatun da, Heyran xanım da, bunların hamısı İslam aləminin yaratdığı o rahat imkanlardan, geninə boluna imkanlardan istifadə ediblər. Şeirlərini yazıblar, məclislərini qurublar. Yəni, bunlara nə kimsə daşqalaq eləmir, nə heç kim bunları incitmir və çox rahat olur. Və gəldik yenə də xristianlığa. Mən nəyə görə durub-durub qayıdıram qərb fəlsəfəsinə? Çünki bizdə nədənsə fəlsəfə deyəndə məhz qərbi nəzərdə tuturlar. Bohemiya şahsaydəsi Elizabet əslində bu sıradan bir qadındır, yəni o filosof qadınlardandır. Amma nəyə görə bunun adını çəkirəm? Nə qədər filosof olsalar da, şərtlər nə idi Avropada? Mütləq ərə getməlidir, mütləq ev işlərini bilməlidir, yalnız bundan sonra ona təhsil vermək olar, o da evdə. Və fikir versəniz, daha çox fəlsəfə ilə, indi sonra da görəcəksiniz, rahibədən başqa yalnız imkanlı ailələrin qızları məşğul ola bilirdi. Təhsil almaq, üstəlik ərə getmək yalnız varlı ailələrin qisməti idi. Yaxud bu, Lady Margaret Cavendish öz imzası ilə yazan ilk filosof qadındır. Bu, 1673-dür. Bizim Məsəti Gəncəvi öz imzası ilə şeirlər yazanda, bunlar gəlib 17-ci əsrdə yazıblar hələ və ilk dəfə Elmlər Akademiyasının yeganə qadın üzvü olub Lady. Lady o deməkdir ki, xanım ərdə olub və ərinin adını daşıyıb. Cavendish onun ərinin familiyasıdır. Mən bunu xüsusi qeyd edirəm, çünki birazdan bu onların başının qaxıncı olacaq. Gəldik yeni dövrdə, belə deyək, kilsənin artıq tamamilə çöküb, o elmin inkişafı, qərb fəlsəfəsinin çiçəkləndiyi bir vaxtda. Bugün bizim o bəhbəhlə dediyimiz qərb düşüncəsinin yarandığı bir vaxt bu Leibniz-in adından bağlıdır. Amma Leibniz özünün də əsərlərində yazıb ki, ilk dəfə onun düşüncəsini Lady Anne Conway deyibdir. Yəni, burada da bir müəllim var, ortada bir qadın müəllim var ki, Lady Anne Conway çox tez, erkən rəhmətə gedib, amma Leibniz bunu öz əsərində qeyd eləyib. Amma Leibniz'in sonralar tələbələri çap eləyəndə həmin məsələni yenə də siliblər. Leibniz bir qadından öyrənə bilməzdi. Leibniz böyük alim idi. Amma halbuki Leibniz'in özü deyirdi. Və sonradan böyük bir ənənə başlandı. Kişi filosoflar qadınları sevməməyə başladılar. Qadın filosofu ha. Düşmənlərimizi tanıyaq. Rousseau deyirdi ki, qadının yeganə gücü onun cazibəsidir. O, öz cazibəsi ilə kişinin ilham pərisi olmalıdır. Başqa bir funksiya verilmir qadına. Rousseau deyirdi. Daşqalaq eləyək onu. İkinci bir filosof. Yoqan Fichte. Fichte deyirdi ki, qadına insan demək düzgün deyil. Çünki onun öz adı yoxdur. O, ərə gedir və ərinin familiyasını daşıyır. Ağlı olsaydı, öz adını daşıyardı. Ağlı olsaydı, eləməzdi bunları, amma ağlı yoxdur. Ona görə də budur qadın. Bunu Fichte deyibdi. Və gözümün düşməni Immanuel Kant. Fəlsəfənin atalarından biridir, babalarından biridir. Bu nə deyirdi? İndi diqqətlə qulaq asın, görün onun dedikləri sizdə varmı? Kant deyirdi ki, hər bir qadına yalnız onun cinsi barədə danışın. Yalnız onun cinsi haqqında məlumat verin. Qoyun qadın cinsindən kənara çıxmasın. Bir qadın yalnız özünü qadın kimi hiss eləməlidir. Məişət, istər əxlaq, istər uşaqlara baxmaq, yemək bişirmək, yalnız bu çərçivədə. İndi mən sizə demək istəyirəm, o bayaq ki, Yapon Nilüfər ayağını xatırladın. Yəni, qadını uşaq vaxtından elə tərbiyə eləyin ki, qadın o başqa bir şey haqqında düşünə bilməsin. Belə deyək, Kant qadının düşüncəsinin şikəst olunmağının tərəfdarı idi. Ona görə bu da daşqalaq olunsun. Rousseau ondan yaxşı deyib ki, Rousseau gənə toya girməlidir. Rousseau onu dolandıran arvadı idi axı. Ona görə. Və sonradan həmin bu Rousseau-ya cavab olaraq
Mary Estelle ilk feminist kimi tanınmağa başladı. Bu da və Mary Wollstonecraft. Və bunların ikisi də Rousseau-ya tutarlı cavab yazdılar. Rousseau-nun cavabını verdilər və dedilər ki, o pudralı baş, pudralı parik, o vaxt pariklərinə pudra vururdular. Deyir ki, mən demirəm, bunu xanım deyir. Deyirdi ki, o pudralı parikli kişi qadınların varlığını anlamır və müdrikliyin həqiqi mahiyyətini anlamır. Amma tarixdə Rousseau qaldı, tarixdə Rousseau qaldı, tarixdə Fichte qaldı, amma nə Mary Estelle qaldı, nə Mary Wollstonecraft qaldı. Və hətta Mary Estelle-in adını feminist qoydular. Niyə? Çünki ailə quran qadınlar üçün məsləhətlər verirdi. Elə bir əsəri çıxdı onun. Ki, hər ailə quran qadın ailədən başqa bir də hansı müdrikliklərə sahib olmalıdır. Özünü insan kimi dərk eləməsi üçün. Və bu xanıma mən niyə ayrıca diqqət ayırdım? Həm qəşəkdir ona görə, həm də Dorothea von Rotte Schlözer ilk fəlsəfə doktorudur. Bu, 19-cu əsrdir. Və mən sizə maraqlı bir şey deyim. Deməli, bu xanım həmin vaxtlar ictimai-humanitar elmlərdə, fəlsəfədə qadın oxuya bilməzdi. Qəti qadağan idi. Qadına fəlsəfəyə girmək qadağan idi. Amma bu xanım istədi, atasının ərinin nüfuzundan istifadə elədi və girdi və müdafiə eləmək istədi. Hər şey icazə verdilər, tək bir şeydən başqa. Universitetin ərazisinə daxil olmaq qadağandı. Bu bir. İşini yazdı, bitirdi. Bəs indi müdafiə eləməyə olmaz. Universitetə girə bilməzsə, bu adam müdafiə də eləyə bilməz. Bəs necə olsun? Elmi rəhbəri müdafiə eləsin. Nəticədə müdafiəyə bunun elmi rəhbəri girdi. Müdafiəsini o elədi. Xanım yalnız qonşu binadan durub, qonşu binadan, oradan dəhliz görünürdü. Və oradan dəhlizi izləyirdi ki, onun elmi rəhbəri içəridə nə vaxt çıxacaq. Və sonradan da diplomunu almağa məhz elmi rəhbəri getdi. Yəni, xanımın özünə verilmədi, olmazdı. Və bu xanım ilk fəlsəfə doktorudur. Mən də özümə fəlsəfə doktoru deyim o da. Görürsünüz, cəmaat nələr eləyir. Və fəlsəfə salonlarına gəldik. Hələ ilk dəfə Pifagorun həyat yoldaşı. Pifagorun həyat yoldaşı qızlar məktəbi açmışdı. Sonradan Diotima, Aspasia. Bunların hər biri qadın məktəbləri və fəlsəfə məktəbləri açırdı. Həmin ənənə yeni dövrdə də davam elədi. Bu, Karolina Schlegel-di. Karolina Schlegel əvvəl Schlegel qardaşlarından birinin arvadı olub. Və belə deyək, onu filosof eləyib. Sonradan o Schelling-in arvadı olub və Schelling-in hələ 37 yaşlı olanda xanım rəhmətə gedib. Schelling-dən çox böyük olub. Və bu öləndən sonra Schelling bir də yeni bir ideya irəli sürə bilməyib. Bu xanımın məktəbindən neçə filosof çıxıb. Xurşud Banu Natəvan, bilirsiniz, bizdə onun məclisinin adı Məclisi Üns. Gözəl bir məclisi olub və kimlər-kimlər olub o məclisdə? Qasım bəy Zakir də olub, yadıma o düşdü, başqa şairlərimizdən də olub ki, məhz o məclisdə gedib gəliblər və orada inkişaf eləyiblər, deyək. Amma Sophie von Grofhaus bu xanımın salonunda, salon deyirdilər o vaxtı, salonunda böyük alman şairi Goethe-nin şeirləri ilk dəfə burada oxunurdu. İlk dəfə burada müzakirə olunurdu. Çünki bu xanıma etibar eləyirdi. Amma xanımın belə bir sözü var. Öz xalası qızına yazdığı məktubunda təqribən belə deyəcəm ki, yəni orada deyilənlə deyim. Deyirdi ki, kişi filosoflar, kişi düşüncə sahibləri istəyirlər ki, qadın yalnız kəpənək olsun. Həmin çiçəkləri iyiləyib getsin. Bağın ən gözəl meyvələri isə kişilərə qalsın. Onlar sevmirdilər düşünən qadınları. Və düşünən qadın yalnız kişilərə öz mənliklərini sübut eləmək üçün, öz üstünlüklərini sübut eləmək üçün lazım idi. Yəni, Kant məktəbi, Fichte məktəbi özünü göstərirdi. Bu, Abigail xanımdır, bu da Simone de Beauvoir-dır. Abigail Smith Adams 19-cu əsrdə artıq qadınlara olan təzyiqə dözmədi və ilk feminist hərəkatı yaratdı. Və başladı feminizmi inkişaf elətdirməyə.
Söhbət nədən gedirdi? Söhbət qadınlara səs hüququndan, söhbət qadınların cəmiyyətdə bərabər hüquqlu şəxs olmağından və sonralar artıq Simone de Beauvoir ikinci cins deyə bir əsər yazdı və sırf burada qadını bir cins kimi tanıtdı. Fikir verin, Kantın dediyi oldu. Qadın öz cinsinin səviyyəsinə düşdü. Qadın başladı öz cinsinin ətrafında hərlənib, fırlanıb danışmağa. Yəni, feminizmi mən təqribən ona bərabər tuturam ki, qadın öz cinsinin kənarına, fövqünə çıxa bilmir. Yalnız öz cinsinin hüquqlarını tələb eləyir. Mən qadınam deyir. Mən qadınam, mənim məişət şeydə desək, mən qabuyan deyiləm, mən qadınam. Təqribən belə bir şey. Mən qadınam, mən də istəyirəm digər qadınlar kimi geyinim, gəzim. Mən qadınam, mən də istəyirəm rahat olum. Və bütün bunlar qadının cinsi səviyyəsində istədiyi, tələb elədiyi şeylərdir. Qadın demədi ki, mən düşünmək istəyirəm. Qadın demədi ki, mənə düşünmək lazımdır. Mən kişinin düşünən yarısıyam. Və həmin bu iki müəllif xanım feminist olaraq, düzdür, o bayaq Estelle-in adı çəkilirdi. Amma Estelle kişilərin əleyhinə getmirdi. O konkret olaraq Rousseau-nun əleyhinə gedirdi ki, qadınlar haqqında belə danışmayın. Qadınlar sizə bərabər hüquqlu bir şəxsdirlər, düşünə bilərlər. Amma bu iki xanım əsl feminist kimi kişilərə bir növ cəbhə açdılar. Kişilərə meydan oxudular. Və eyni zamanda cinsdən deyil, fəlsəfədən yazan qadınlarımız da oldu. Qadınlarımız deyəndə qadınlar da oldu. Bu, Luz Salomedir. Bu, Nietzsche-ni Nietzsche eləyən xanımdır. Kim deyərdi ki, Nietzsche-ni Nietzsche eləyən bir xanımdır? Onun Zərdüşt belə demişdir, əsərinin yaradıcısı, ilham pərisi və ideya müəllifidir. Bu, Ayn Rənddir, Amerikalı Rusiya yahudisidir, Ayn Rənddir və Hannah Arendt, deməli, Ayn Rənd Amerikalıdır və bu xanımın bir xüsusiyyətini deyim sizə. Bayaq demişdim, qadın cəmiyyətinin üzüdür. Ayn Rənd Amerikaya getdi və o azad torpaqlara gedəndən sonra o azadlıq onun içində baş qaldırdı və o obyektivizm, yaxud individualizm deyə, rasional individualizm deyə bir fəlsəfi cərəyanın əsasını qoydu. Bu nə idi? Mənəmli idi, egonun inkişafı idi və o deyirdi ki, əgər biri o birinə deyirsə ki, mən səni sevirəm, əvvəlcə onun mənini o dərk eləməlidir, öz mənini yüksəltməlidir ki, hüquq olsun desin ki, mən səni sevirəm, yəni öndə mən olmalıdır. Və o deyirdi ki, ümumiyyətlə, bütün dinlərin hər biri insanın azadlığını məhdudlaşır və bütün dinlər ortadan qalxmalıdır ki, insan öz lazımlılığını hiss eləsin. Onun əxlaqı da, onun düşüncəsi də hamısı azad olmalıdır, əsl Amerika tipi. Yəni, öz dövründə bunu kifayət qədər incitsələr də, amma xanım, belə deyək, fəlsəfə tarixində özünə yer eləyə bilib. Və Hannah Arendt, çox hörmət eləyirəm bu xanıma, yahudi xanımdır, Heidegger-in tələbəsi olubdur. Xanım həqiqi bir filosof olub və belə deyək, onun çox gözəl xidmətlərindən biri, məhz o, özü yahudi olsa da, İsrail dövlətinin yaranması, holokost haqqında, ümumiyyətlə, o barədə çox gözəl əsərləri var və ümumiyyətlə, xanımın özü də çox dəyərli bir xanım olub və təşəkkür edirəm. Yəni, sözüm nəyə gəldi, çıxdı? Sözüm gəldi, ona çıxdı ki, xanımlar düşünəndə gözəldilər. Sadəcə gözəl olmaq azdır. Düşünəndə gözəldilər. Xanımlar öz insanlıqlarını dərk eləyəndə gözəldilər. Məhz kişini, əks cinsi demirəm. Yəni, digər yarını, bəşəriyyətin digər yarısını tamamlayanda müdrikdilər. Qadın sadəcə öz cinsinin içində qalanda boğulur. Sadəcə o maddi neymətlər, o cins məhz maddi tərəfdəndir qadını təyin eləyir. Onun içində qalanda qadın boğulur, cılızdaşır, quruyur. Olur bir quru, nəysə bir varlıq. Amma bir də düşünün ki, onun içində bir sevgi ruhu olur, bir müdriklik olur, bir düşünmə qabiliyyəti olur. Bax, bunda olur qadın
ən yüksək mənada insan olur. Və onun qadınlığı da gözəlləşir. Və bu qədər. Təşəkkür edirəm. Sağ olun. Buyurun suallarınızı. Belə də demək olar ki, qadını daha yaxşı tanıyıb, nəinki qadın özünü. Yəni, onun gücünü hiss edib və bütün vasitələrlə onun elə bir qarşısını almağa çalışır. Və imkan vermir ki, qadın özünü tanısın. Yəqin ki... Mane olan qadın həmrəyliyinin olmaması olur, yəqin ki. Bir kişilər tərəfdən təzik, bir də qadınların onları dəstəkləməməsi. Təklikdən elə bir çökübdən. Belə bir şey var. Qadınları bayaq dediyim kimi tanrım deyə-deyə, xanım deyə-deyə, yəni sən mənim xanımımsan deyə-deyə, qadını bir növ müəyyən məhdudiyyətlər arasına ala biliblər. Və qadın bu xanımlığınla razılaşıb, rahatlaşıb. Fikir versəniz, qərbdə filosof qadın daha çoxdur. Çünki orada qadınlar incidilib deyə, Amma bu, düşünən bir varlıqdır axı. Düşünən varlıq olduğuna görə istər-istəməz bu hardansa partlayıb çıxır. Və necə ki, şərqdə məsələn, düşünən kişi daha azdır, nəinki düşünən qadın. Yəni, ümumiyyətlə, düşünən insan şərqdə azdır. Çünki onlarda o rahatlıq olub. Amma qərbdə buna çalışıblar. Və qadın sonradan yəni, düşünməyi də qoyub bir kənara başlayıb səs hüququ istəməyə, nə biləm, başqa hüquqları olmayıb bunlar. Adicə insan olmağını onlar sübut eləməyə çalışıblar ki, biz də insanıq. Yəni, qərbin bu xüsusiyyəti də olub. Adicə bir məktəbə getmək üçün də qadın mübarizə aparıb. Şərqdə əslində bunlar olmayıb, amma məhz qadın, onu düz deyirsiniz ki, qadın bir növ öz varlığını daha yaxşı tanısaydı, bilərdi ki, onun harada qanadlarını kəsirlər. Harada ona düz yol göstərirlər. Yəni, ona sığal verə-verə bir növ endiriblər. Bəli, qadını nə qədər çox o sığal çəkiblər, çəkiblər, şərqdə bir növ o sığal çəkməklə, əyağını Nilufərə döndərməklə, düşüncəsini də Nilufərə döndərməklə, Nilufər düşüncəli qadınlarımız artıb. Düşüncə istiqamətini deyir. Bəli, belə deyək, məhdudlaşdırıb. Hər gecə bir kişinin arxasında Məlik xanımdır. Çox vaxtda, yəni bunu oxuyanda da görmüşəm, yəni filmlərdə də göstərirlər. Öz müdrikliyini göstərmir ona görə ki, ola bilsin həyat yoldaşını, necə deyim sizə, onun öz müdrikliyi elə bir ki, o səviyyədədir ki, öz, başa düşür ki, məsələn, yoldaşının səviyyəsi ola bilsin onun səviyyəsi kimi deyil də, amma hər dəfə onun üstünlüyünü, yəni ki, belə bir ruzi çatmasın deyə, o balansıdır, amma balans da deyil. Hər dəfə onu üstün göstərirdim. Onu göstərir. Bayaq dediyim kimi bir növ bir kölgəyə çəkilir ki, o görünsün. Amma burada çox incə bir məsələ də var. O, bir dəfə indi mən yenə Salahəddin müəllimdən stat gətirəcəm. Bugün yaman çox stat gətirdim ondan. Bir dəfə ona dedilər ki, hər uğurlu kişinin arxasında bir uğurlu qadın dayanır. O da dedi, hər uğursuz kişinin də arxasında bir qadın dayanır. Yəni, qadın kişinin tən yarısıdır. Bütün işlərdə. Uğurunda da, uğursuzluğunda da. Kişi nə qədər müdrik olarsa, bir o qədər qarşısındakı qadına da müdrik gözlə baxarsa, onun tamamladığını görər və ondan bəhrələnə bilər və uğurlu kişi olar. Yox, əks tərəfini alçaltmağa çalışıb, onu yox saymağa çalışdıqca özü yarımçıq qalır. Onun özünün də xəbəri olmur ki, özü yarımçıq qalır, özü bir tərəfini şikəst eləyir. Bu qadınsız sən tam deyilsən. Ona görə də belə deyək, Kişi də yarımçıq qalır, qadın da əzilmiş qalır və ortaya heç bir şey çıxmır. Belə baxanda, əgər bəşəriyyətdə artıq qadın qismini yox eləməyə çalışırlarsa, bu bəşəriyyətin düşüncəsinin şikəst olmağını aparır. Bu, 20-ci əsrin bir neçə müəllifindən oxudum bunu. Məsələn, Carl Jung, bilirsiniz, tanınmış psixoloqdur. O deyirdi ki, bəşəriyyətin bu böhrəndən qutarması üçün Qadın düşüncəsinə, qadın başlanğıcına dönüş lazımdır. Eyni düşüncəyə başqa bir fəlsəfə tarixçisi bir Tarnas var. Onun da düşüncəsində rast gəldim ki, xilas olmaq üçün mütləq qadın düşüncəsinə geri qayıtmaq lazımdır. Fikir verin, geri qayıtmaq. Qadını haradasa itirmişik yarı yolda, qayıdaq görək, harada salmışıq onu, gedək onu tapaq gətirək, onun o qadın düşüncəsini qayıtaraq. Qadın bu gündə var, maşallah, gündə bir gözəllik müsabiqəsi keçirilir. Amma o qadın... Deyil, başlanğıc deyil o.
Başlanğıc başqa şeydir. Başlanğıc o bayaq o birinci başladığımız o in yan başlanğıcında olan tərəfdir. Bir kəlmə bundan gəlirsə digər kəlmə, bundan gəlirsə cümlə tamamlanır. Amma bir də var, bunun dediyində bu pozur, ortada heç bir şey qalmır. Və qalır boşluq. Çox qara rənglərlə danışdım mən. Başqa sual? Qadın və kişi düşüncəsi deyirik də, Gönül xanım, bunların bir bioloji fərqliliklər var mı beyində? Yəni, bu neyronlar səbəbdir? Şəxsən, mən inanıram ki, var. Amma, belə deyək, söhbə dəyişiklikdən, artıqlıqdan getmir. Kişinin gördüyünü qadın görmür. Bax, ikimiz dayanmışıq üz-üzə. Mən sizin gördüyünüzü görmürəm, siz mənim gördüyümü görmürsünüz. Doğrudurmu? İkimiz də bir-birimizə gördüyümüzü danışsaq, bu otaq haqqında mükəmməl bir təsəvvür yaranır. Elədirmi? Bax, eləcə də kişi və qadın. Onun gördüyünü o görmür, onun da gördüyünü o. Fərqli baxırlar. Amma ikisi bir yerdə bütövdülər. Sualım budur ki, siz feminizmi mənə elə gəldi ki, pislədiniz. Çünki o feminizmdə cins problemi önə çıxarılır. Biz də görürük ki, cəmiyyətdə feminist qadınlar Türkiyədə də oldu ki, öz cinslərini ortaya çıxararaq miting elədilər ki, kişi bunu eləyirsə mən də eləməliyəm, mən də istəyirəm ki, mən də qısa giyinməsin və s. belə bir şey. Yəni, siz feminizmi fikrim, sualım odur ki, siz feminizmi pisləyirsiniz, yəni feminist deyirsiniz də. Yox, mən feminist deyiləm. Misal deyim, bu Amerikada feminist cərəyanlardan birinin başçısı, bu Amerika prezidentinin arvadı idi, 6 uşağı var idi. Axşam evə gedirdi arvadının, ərinə yemək verirdi, çay verirdi, amma sabah gəlirdi, çıxırdı cəmaatın qarşısına ki, mən feministəm və qadınların hüquqlarını tələb eləyirəm. Yəni, heç də həmişə eşidilən şey olduq, olan reallığa əks elətdirmir. Bəzi siyasi səbəblər olur, bəzi nəyisə başqa səbəblərlə belə şeylər, çıxışlar olur. Mən feminist deyiləm və kiməsə də sevdiyim bir xanıma da feminist olmağını arzu eləmirəm. Niyə? Dünya daha gözəldir. Cins səviyyəsində yazıqdır o qadın qala. Çox gözəl deyirsiniz. Gözəl şey çərçivə də gözəldir. Qadının gözəlliyinin çərçivəsi onun düşüncəsidir. Düşüncəsi nə qədər gözəl olursa, bir o qədər gözəl çərçivə yaranır. Yəni, düşüncəsi olmayan qadın həddini aşır, və hüdudları aşır. Yəni, qadının düşüncəsidir onun o gözəl çərçivəsi. Razıyam sizlə. Hər şeyin çərçivə, yəni gözəl bir rəsim ki, onu gözəlləşdirir daha da. Mən kişi deyiləm. Ona görə deyə bilmərəm kişilər üçün çərçivə nədir. Mən ancaq qadınlar tərəfdən danışıram və deyirəm ki, qadının hissi də gözəl ola bilər. Zahiri də, daxili də. Bütün bunlar gözəl ola bilər. Əxlaqı da. Və bütün bunların yanında siz dediyiniz o gözəl çərçivə onun düşünmə qabiliyyətidir. Yəni, nə qədər qadın gözəl düşünərsə, düşünmə qabiliyyəti güclü olarsa, bir o qədər parlaq, bir o qədər qiymətli, dəyərli bir çərçivəsi olar onun. Və qadın bütövlükdə gözəl bir varlığa çevirirlər. Əxlaq düşüncəni düşüncə əxlaqı şərtləndirir, cəmiyyət burada öz rolunu oynayır və bir qadın ancaq düşünəndə görə bilir yaxşını, düzgünü, səhvi, bu halda seçə bilir, bu halda özü üçün inkişaf yolu seçə bilir. Yəni, budur vacib olan. Yəni, amma kişi üçün nədir? Bilirsinizmi, mənə bu saat verəcək, mənə qəribə gələn nə olur? Şəxsə, mən məsələn danışanda nə qədər elmi rütbəm də olsa, olmasa da, fərqi yoxdur. Mən kişinin yerinə danışmıram. Amma kişilər qadının yerinə danışırlar. Niyə? Hardan alırlar o səlahiyyəti ki, mən sənin yerinə olsaydım, bunu eləməzdim. Sən mənim yerimə ola bilməzsən, axırıncə qeyd elədi oğlu müəllim ki, bir qadın kişi ola bilməz. Kişi də qadın ola bilmir, sən mənim yerimə necə olub, sən mənim yerimə niyə düşünürsən? Canım gözüm, sən kişisən, sən qadın kimi düşünə bilməzsən, sən qadın yerində ola da bilməzsən. Olarmı mənim özüm deyim? Sən mənə düşünməyi öyrət, əgər mən düşünməyi bacarmıramsa. Qoy mən ondan sonra deyim ki, mən öz yerim olsam, nə inəyərdim? Yəni, əslində bəylə razılaşıram, bir yanda deyir ki, kişilərdə yəni, mənfi qalığa güçlüdür, qadınlarda yaradıcılıq. Əslində bu bioloji cəhətdəndir. Yəni, qadınlarda sağ yarım kürə, kişilərdə sol yarım kürə daha çox inkişaf edir. Və qadın kişi düşüncəsini mən ayırmıram. Yəni, düzdür, bax, mənə ki, birində yaradıcılıqdır, gəlində mənfi. Çünki adi bir... Yaradıcı kişilər inciyərik bizdən.
yaradıcı kişilər istisnalar ola bilər. Qadınlarda daha çox məntiq, kişilərdə yaradıcı ola bilər. Yəni məsələn yazıçılar, şairlər. Amma məsələn fəaliyyət məktəbə baxdıqda kişilər və qadınları ayrılırlar. Çünki onlar eyni düşünürlər. Testlər eyni edirlər. Hətta qadınlar daha üstündür. Yəni ki məktəblərdə falan. Amma məsələn Eurovision yarışmalarına da baxanda bioloji cəhətdən onlar ayrılırlar. Çünki qadınlar və kişilər eyni necədir? Məsələn üzgüçülükdə üzdürürlər. Çünki hərəsinin öz fiziki gücü var. Amma bir şahmatçı qadın var idi ki, kişiləri durdu. İndi adını yadıma sala bilməyəcəm. Fiziki cəhətdən yəni deyirdim ki, yəni fiziki cəhətdən ayrılır, amma düşüncə cəhətdən qadın işi eynidə də qadın daha üstündür. Bu düşüncə deyirsiniz, doğru düşüncədən söhbət gedir və bu doğru düşünməyən, məsələn, kənardan bax, o da özünü heç düşünmür ki, doğru deyil. Hə. Heç kim özünə səhv deməz. Yoldaşa gələndə isə müəllimə, siz deyən məsələ pozitiv düşüncə tərzi. Deyirsiniz ki, yaxşı düşünün, yaxşı olsun. Hətta uşağa da deyəndə, o yəhudiləri bilirsiniz də, 5 yaşına qədər uşağa hər şeyi icazə verirlər. Hər dəfə də təriflirlər, hamısından ağıllısan, hamısından belə də bacarıqlısan, belə-belə. Ona görə də uşaqları elə bil ki, doğrudan da ağıllı olur. Belə baxırıq da, indi o məsələ çəkəndə, o deyirlər ki, sən yaxudi yolcu görmürsünüz küçədə məsəl üçün. Hər dəfə bunu bilirsiniz. Bəlkə də var, amma boynunu almır ki, yahudidir. Belə bir sualım var. Tarixdə bilirik ki, əvvəlcə ana xaqanlığı, anaların, yəni qadınların səyahətləri daha geniş idi. Sonralar bunun yerini ata xaqanlığı, kişilərin səyahətləri aldı. Siz bir fəlsəfə tarixçisi olaraq bu əsaslı dəyişikliyə nə səbəb göstərə bilərsiniz? Yəni, burada haradasa indi göstərdim ki, əvvəl bu ana xaqanlığı məhz ana torpağa da ana deyirdik, tanrılarımız hamısı ana görkəmində tanıdılıb bizə. Yəni, belə olanda qadının da üstünlüyü ondaydı ki, idarə edən qadın idi. Yəni, burada həm qadının özünün özünə münasibəti, yəni bir ana olaraq özünü bir ana kimi görməsi, belə deyək, onun zərif cins olaraq, onun o cinsinin verdiyi üstünlüklər ön plana keçməyə başladı. Mən buna nəfs demək istəmirəm, çünki burada heç də həmişə nəfs olmayıb. Amma onun cinsinin verdiyi üstünlüklər, ona o qədər alüdə oldu ki, bax, fikir verin, ana tanrıçada onun dünyaya uşaq gətirməsi və bir kişi ona görə lazım idi ki, o dünyaya uşaq gətirsin. Və hətta ümumiyyətlə deyirdilər ki, kişi burada heç lazım da deyil. Yəni, o dərəcədə düşüncə var idi. Və onun cinsinə alüdə olmağı, özünün o cinsinin verdiyi üstünlüklərə alüdə olması onu get-gedə geri saldı. Mən belə düşünürəm. Və o, özünün də xəbəri olmadı ki, qarşı tərəf öz düşüncəsi ilə onu necə keçdi. Fikir verin, tarixdə əvvəllər bomba ilə qılıncla vuruşurdular. Yəni, lap əvvəllər daşla vuruşurdular. Yavaş-yavaş silahlar yarandı, ta atom bombasını yaradana qədər. Daha sonra hər şeyi qoydular qırağa, düşüncə müharibəsinə başladılar. Qadın əvvəlcə düşüncəsində uduzdu kişiyə. Öz düşüncəsində uduzdu və ondan sonra qalan şeylərdən məhrum olmağa başladı. Yəni, matriarxatın, patriarxata siz onu deyirsiniz, ona təhvil verməsi, taxtdan düşüb taxta kişini oturtması öz düşüncəsində. Yox, onun heç özünün də xəbəri olmadı ki, nə vaxt düşdü. Mənəm yox. Bayaq dediyim kimi o cinsinin alüdə olması ki, onsuz da yaradan mənəm, onsuz da anam mənəm, onsuz da başçım mənəm. Fikir versəniz, tarixdə hələ uzun müddət o ananın hakimiyyəti davam eləyir, indi də davam eləyir. İranda bu gün də ana əsasdır. Məsələn, bu 21-ci, bəli, 21-ci əsrdə Çin məşhur qadınları haqqında bir ensiklopediya çap eləyiblər. Orada neçə min qadın haqqında məlumat verilib. Orada hökmdar var, sərkərdə var, siyasi xadim var. O neçə minin arasından sadəcə 19 düşüncə sahibi var. Neçə minin arasından sadəcə 19. Qadınlar düşüncəyə getmədilər, düşünmək istəmədilər, atdıqları addımı dərk eləmək istəmədilər, öz varlıqlarını dərk eləmək istəmədilər. Yəni, doğrudan mı yaratmaq, düşünmək sadəcə dünya uşaq gətirməkdən ibarətdir? Qadınlar bunda ilişdilər, qaldılar və bilmədilər taxtdan necə düşdülər. Taxtın özü qadını idi, o isis tanrıçası taxt demək idi, qadın taxt demək idi. Amma o bir gün oradan düşünmədən, onun qədrini bilmədi, dərk eləmədi ki, nədir bunun xaqanlığı, nədir bunun üstünlüyü və onun yerini düşünən kişi aldı. O verən verdi.
O gedən getdi. Sonra buyurun Sevinç xanım. Üzr istəyirəm. Biz Hristiyanlığın və İslamın qəbul münasibətindən danışdıq. Biz bilmək istəyirəm, Hinduizmdə bu necədir? Çünki Hinduizmdə tanrıçaların çoxsu demək olar ki, hamısı qadın kimi təsvir olunur. Bilirsinizmi? Bəzən dinlərdə o qadın ya kişi olsa da, Hinduizmdə məsələn, orada da qadın olub, məhz yaradan qadındır. Yəni burada bir növ yaradan olaraq qəbul olunur. Amma orada cinslərə bölünmür. Bilirsinizmi? Bəlkə də o uzaq şərqin müdrikliyi ondadır ki, cinsə bölmürlər. Siz fikir versəniz, tutaq ki, o Dao olsun, Daoizm olsun. Yaxud bax indi siz Hinduizmi dediniz. Bunlarda cins üzərinə hər hansı söz tapa bilməzsiniz. Qadın kişi üzərinə hər hansı söz tapa bilməzsiniz. İn yang əsas kökdür ki, orada bir-birini tamamlamalıdır. Onlar tamamlamaq tərəfdarıdır. Mütləq o qədim Hindu miflərində məsələn baxarsınız, o Hindlilərin qədim Hind miflərində baxsanız, orada məsələn elə qədim Yunanlarda da, Romada da orada miflər də var. Mütləq hər hansı bir tanrının atası və anası kimdən doğuldu? Anadan nəyə aldı, atadan nəyə aldı? Bunları deyir. Bəzən ananın müdrikliyi artıq olanda bu xətt onda davam edir. O hindularda, o hinduizmdə var o. Yəni bir-birini tamamlayan iki tanrı tanrıdan tutaq ki, filan kəs doğuldu. Və o filan kəsin filan keyfiyyətləri oldu. Bir növ onun ikisindən də alan, tamamlayan və bunun özünü başqa bir tanrıça bir qadın gəlib tamamlamaqla məşğul olub. Yəni belə deyək, Xristianlığın bəlkə də ən böyük zərbəsi o oldu ki, qadını aşağıladı, bir növ onu çıxmağa çalışdı, kənarlaşdırmağa çalışdı. Ki o olmasa da olar. Çünki elə anadır, elə dursun kənarda. Məryəmi çox vaxt heç digər qadınlarla müqayisə edə bilmirlər ki, bu tanrının anasıdır, bununla işiniz yoxdur. Halbuki İsa'nın yanında həm də Maria Magdalena var idi. Amma Maria haqqında ağızlarına gələni deyirlər. Amma Tanrı ana haqqında, ana Tanrının anası haqqında müqəddəs Məryəm deyirlər. Müqəddəs deyirlər ona. Yəni bir növ bu tamamlamağın tərəfdarı olan düşüncə sistemlərində də bir kamillik var. Hinduizmdə bir kamillik sistemi var, deyilmi? Bəs kamilliyə doğru gedən bir yol var. Dao kamilliyə aparır. Və burada mütləq o inyan tamamlaması var. Tanrıçalarda da bu özünü göstərir. Bir də demək olar mı ki, misal üçün, kişinin konkret necə olmağı haqqında ümumi bir fikir var. Yəni, hamısı bilir ki, kişi necə olmalıdır. Necə olmalıdır? Qadınların özündə qadının necə olmağı haqqında hər bir qadından ayrı-ayrı soruşsan, hər gün bir fikir alırsan. Misal üçün, bu fikirlərin müxtəlifliyi elə onları bir, necə deyim, bir vahid bir fikirə gəlməyə imkan verir. Hər bir qadının özünün tamam fərqli bir qadın haqqında özünün təsəvvürü var. Bax, siz dediniz ki, qadın haqqı, kişi haqqında bir düşüncə var, elədirmi? Qadınların özünün kişinin necə olması haqqında bir konkret bir haradasa, həmişə daim onun üstündür. İndi bir dəqiqə dayanın, iki kişi var. Kişilərdə də varmı elə bir təsəvvür ki, qadın belə olmalıdır? Yəni, yenə deyirəm, mən kişi deyiləm, ona görə kişidən soruşmaq istəyirəm. Bax, suala bir başa cavab verməyəcəm. İndi bilirsiniz ki, bir işsizlik problemi var. İnsanların bir-birinə olan münasibətlərində bir ünsiyyət problemi var. Bəzilərində bu agresivlik kimi özünü göstərir, bəzilərində bunu yaltaqlıq kimi göstərir və s. bəyənaqlarda, bəzilərində qorxu kimi. Kişinin qadın haqqında təsəvvürü, mənə elə gəlir ki, onun sədaqətli olmasıdır. Sədaqətli tək kişiyə məsələdə getmir. Yəni, biraz düşünə bilən kişi üçün onun yanındakı insan, istəyir dostu olsun, istəyir xanım olsun, istəyir bacı olsun, fərqi yoxdur. Sədaqət çox önəmli bir şeydir. Sədaqət. Sədaqət. Xanım, kişi obrazı necədir sizdə? Sədaqətli olmalıdır. Nəyi? Kişiləri, yəni bu xanımı, oğlu, öz oğlunu böyüdən ana, adətən oğlunu necə görmək istəyirsə, bütün kişiləri tərbiyə elən anadır, misal üçün. Ona görə haradasa övladını tərbiyə etdikcə, haradasa bir... Xanım, qadının üstünlüyü də bundadır. Mən bilirəm, başqa bir şey demək istəyirəm. Yəni, belə də ümumi hamısının ortaya qoyduğu kişi xarakteri, hamısı istəyirdi, oğlu necə olsun, yekitdil gəlib ortaya bizim bildiyimiz bir kişi xarakterini çıxardı. Amma qızı tərbiyə eləyəndə artıq fikir müxtəlifliyi, qızın necə olması haqqında artıq...
Bax, bizim qızlarımızda çox vaxt otopro. Yəni, tərbiyə fərqli olduğu üçün, kişi üçün konkret bir hər şey olar. Ümumiyyətlə, müasir dövrdə uşaqlarımızın tərbiyəsində qadın düşüncə, kişi düşüncə əsaslıq bu da təşkil eləyir. Bu da uşağın tərbiyəsində özünü göstərir. İstər qızlarımızın tərbiyəsində, istəyir oğlanlarımızın tərbiyəsində. Qadın düşüncəsi daha çoxdur tərbiyədə. Qadınlar tərbiyə eləyir bu dəqiqə. Kişilərimiz bütün gün işləyirlər, çox vaxt qadınlarımız da işləyir. Heç qadın düşüncəsi də olmur, kompüter düşüncəsi tərbiyə eləyir uşağı. Kəlam sahibi atalarımız olub, amma o kəlamı övlada xırdalayan analarım olub, analar olub. Ya, bu çox vacibdir. Mən hər kəsə təşəkkür eləyirəm. Vaxtınızı sərf elədiniz, gəldiniz. Təşəkkür eləyirəm. Gələn görüşdürəcəm. Sağ olun, sağ olun.